Sentyabrın 5-də Azərbaycanda səfərdə olan Avropa Şurası Parlament Assambleyasının Azərbaycandakı siyasi məhbuslar üzrə məruzətçisi Sunna Torhildur, Repressiya və İşgəncələr Əleyhinə Komitənin rəhbəri Oqtay Güləliyevlə görüşüb. Bu barədə məlumatı Oqtay Güləliyev öz Facebook hesabında yayıb. Stat: Siyasi məhbuslar üzrə məruzəçi ilə ölkəmizdə insanların siyasi və saxta motivlərlə şərhlənib həbs olunması, təqiblərə və ağır işgəncələrə məruz qalması, eləcə də Gəncə və Tərtər hadisələri barədə məlumatları bölüşdüm. Səfər müddətində bəzi siyasi məhbuslar da görüşəcəyini bildirən qonaq bu istiqamətdə obyektiv hesabat hazırlayacağını söylədi. İnanıram ki, məruzəçi ölkəmizdəki siyasi məhbus problemi ilə bağlı obyektiv sənəd hazırlayacaq və bu sənəd siyasi mətivlərlə həbs olunan günahsız şəxslərin azadlığa çıxmasına böyük töhfə verəcək. Statın sonu. Oqtay Gülaliyev deyib ki, görüşdə hüquq müdafiəçiləri İntiqam Əliyev, Xədicə İsmayıl, Rəsul Cəfərov, bloger Mehman Hüseynov, həbsdən yenicə azad olan jurnalist Seymur Əzdə iştirak ediblər. Reallıq info saytının redaktoru İkram Rəhimovun qohumları Penitensiar Xidməti jurnalistin 30-cu günündə azlığı dayandırması barədə məlumatını təsdiq edib. Ailə üzvləri bugün jurnalistin saxlandığı bir saylı Bakı İstintaq Tərsixanasının tibb-sanitar hissəsində onunla görüşündən sonra bildirib ki, Rəhimov üçün ölüm təhlükəsi yarandığından həkimlər onun məcburən azlığı dayandırmasını xahiş edib. İkram Rəhimov sentyabrın 4-də gecə saatlarında qida qəbuluna başlayıb. Hazırda İkramın səhhətində ciddi problem qalmaqdadır. Onun müalicəsi davam etdirilir, jurnalistin ailə üzvlərindən biri bildirib. Deputat Siyavuş Novruzov müxalifəti Məhərrəm ayında qanvermə aksiyasında iştirak etməməkdə günahlandırıb. Stat: Məhərrəm ayında insanlar özünə zəncir vurmaqdansa, qanvermə aksiyasında iştirak etsələr daha yaxşı olar. Çünki bəzi insanlar müəyyən xəstəliklərdən əziyyət çəkir. Onların qana ehtiyacı var. Qan verməklə biz o insanlara kömək etmiş olarıq. Hakim Yeni Azərbaycan Partiyası hər il belə aksiya keçirir. Siyavuş Novruzov müxalifəti də qanvermə aksiyasında iştirak etməyə dəvət edib. Müxalifət nə ağac əkir, nə də qan verir. Onların addımları yalnız söyüş və təhqirlərdən ibarətdir. Mən həmin siyasi təşkilatları da qan vermə aksiyasında iştirak etməyə dəvət edirəm. Gəlsinlər, qan versinlər. Statın sonu. Yapıcı deputatın bu fikirlərinə Real Partiyasının icra katibi Natiq Zəfərli belə cavab verib. 26 ildir qanımızı içirsiniz, bəs eləmirsinizsə? AXCB sədr müavini Fuad Qəhrəmanlı isə deputatın sözlərinə belə cavab verib. 26 ildir bir xalqın qanını, milli sərvətini sorub talayanlar indi 1-2 litr qan verməklə insanların nəzərində dönüb humanist görünəcəklərini zənn edirlər. Ağac məsələsinə gəldikdə isə Bakının yaşıllıqlarını məhv edib, sonra da bir neçə dəfə şişirdilmiş qiymətə tinglər alıb əkməyin adı təbiət sevgisi yox, korrupsiyadır. Bugün sentyabrın 6-sında tərtər işi üzrə həbsdə olan və tutulduqdan sonra işgəncə nəticəsində öldüyü bildirilən bəzi şəxslərin ailə üzvləri Ədliyyə Nazirliyinin qarşısında piket keçirməyə cəhd göstərib. Şikayətçilər həmin işin ilkin istintağa qaytarılmasını, işgəncə iddialarına hüquqi qiymət verilməsini və həbsdə olanların azad edilməsini tələb ediblər. Polis müdaxilə etdikdən sonra piket dayandırılıb. Ədliyyə Nazirliyində şikayətçiləri qəbul edib dinləyiblər. Amma baş verənlərə hələlik Daxili İşlər və Ədliyyə Nazirliklərinə münasibət almaq mümkün olmayıb. Tərtər işi üzrə həbsdə olan və tutulduqdan sonra işgəncə nəticəsində öldüyü bildirən şəxslərin bir qrup ailə üzvləri bundan əvvəl də Prezident Administrasiyası və bir sıra başqa qurumların qarşısına toplaşaraq eyni şikayətləri ifadə ediblər. Rəsmi qurumlar bu şikayətlərə hər hansı münasibət bildirməyiblər, amma onlar bir qayda olaraq saxlanma yerləri və cəza çəkmə müəssisələrində işgəncələrin olması ilə bağlı şikayətləri əsasən düzgün saymırlar, onları yanlış iddia adlandırırlar. Suyu çox su vurmanda xəstələnir. Allah ölüm ver, Allah öldürməli Allah. Allah məni heçsiz yaşaya bilmirəm Allah. Məni heçsiz yaşaya bilmirəm. Allah öldürməli Allah. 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 Avropa Şurası Parlament Assambleyasının prezidenti Lilian Moripaskiya Azərbaycana səfər edəcək. Səfər sentyabrın 11-12 tarixlərində başlayacaq. Səfərdə məqsəd Avropa Şurasının 70 illiyi münasibəti ilə Bakıda keçiriləcək Bizim Hüquqlarımız, Bizim Azadlığımız, Bizim Avropa adlı konfransda iştirak etməkdir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.